Efendim. Kocalmamış, özür dilerim. Buralar ne güzel. Ah, buyur hanım. Buyur. Çok sağ ol. Harap bilmem, hoş geldin. Harap bilmem, ya o bağladı. Sonra hastalanacaksan, bizi zibine salacaksan. Bu dahiler şah gibi dikey, bunları kulluk ediyorsun. Gelin, gelin geri. Merhaba İmam'ım, necedir? Kala hoşunuza geldi. Allah'dır, Allah. Çok güzel. Sağ olun. Reset necedir? Şükür Allah'a. Allah. Yazda inşallah gelip kinoğumuzu çekeriz. İnşallah. Bura çekiliş için geçen yerdi. Bu kalanın üstüne kimler gelmiyor? Şahın koşunları cümeliyor. Çar generalları topa tutuyor. Hele ben o görbacör olmuş Andraniki Demir'e. Bu kadar top tüfencin kabağında bu kala neçə yüzül şir kimi dayanıp durup bir düşman ona batabilmiyor. Amma Sovet hükümeti gelinden sonra özümüz başladık bu kalanı taş taş söküp aparmağa. Kimi ev tikdi, kimi de tövbe. İndi hamı ses sese verip deyir ki, bu ne gündü? Bu ne gündü biz yaşayırıq? Bir deyən yoxdur ki, ay cəmat, bu qala divarlarını söküb, tövlə dikənlərin axırı belə olmalı. Qonşu Respublikada yaşayan soydaşlarımıza qarşı təxribatlar davam edir. Bir qrup millətçilər tərəfindən evlər yandırılır, insanlar qovulur. Qaçqınlarımızın sayı gündən günə artır. Amma narahatçılıq üçün əsas yoxdur. Vəziyyət nəzarət altındadır. Gəl otel vizir söndür. Əsabiləşirəm. Bunun axırı nə olacaq? Bir gün biri qaçırmış, biri də onu qovurmuş. Qaçandan soruşurlar ki, niyə qaçırsan? Deyir, görmürsünüz qovur məni, ona görə qaçıram. Qovandan da soruşurlar ki, ay kişi, niyə qovursan bunu? Deyir, görmürsünüz qaçı, ona görə qovuram. Odur ki, biz nə qədər qaçacaq, bizi də o qədər qovacaqlar. Çayını çək. Qeyrət dastanı 35.1. İkidlərim, düşmən üstümüzə gəlir. O bizim torpaqlarımızı almaq, kişilərimizi qırmaq, qadınlarımıza sahib olmaq istəyir. İndi biz neyəyək? Qalada oturub düşməni gözləyək? Yox! Özümüz qaladan çıxıb düşmənin üstünə girəkmi? Girək! Çerpurlar çalınsın! Top! Battıq, he, battıq. Heç olmaz, heç olmaz. Söz ver ha, söz ver ha. Soldan kişi də qayıdıb gəlib, özü də tək qayıdıb. Yazıq kişini o yana bıraxmayıblar, oğlundan gəlindən xəbər də tuta bilməyib. İndət eləyib ki, sabah bir iş görsün. Qaladakı məhcidə badlaşdırmaq istəyir.
Cəmatın da namaz qılmağa bir yeri olar. Nə deyirsən? Nə bilim. Axı bu məscid də yalancıdır. Allah evinin yalancısı doğrusu olmaz oğul. Qalqa. Долго вас не было. Слава Богу, вы сами пришли. Gelmedik. Kovdular. Oho! Başma. Can bana. Kurban olurum sana. Hanım benim balam. Osman'ım hanım. Söz eleme. Yatı. Gelmiş gelininle görüş. Neveleri öp. Ha? Hoş geldin. Sağ ol. Neden sana kurban olur? Başına dönüp. Orada yat. Tamam. Canbo! Canbo! Niye ben ölmedim? Sen öldün. Osman. Şəhərdə qızların nömrəsini bilirsən. Gedib onları tapar. Qurbanın oğlu, ay sultan. Sən də gəl, gedir. Dedim axı. Mən balamın 40-ı çıxmamış. Buradan gedən deyiləm. Eşitmədin? Eşitmədin dedilər birinci arvatlar. Sonra da uşaqlar bilsin. Hani tutuşdursan özünü? Arvatsan? Hə? Gel burada. Gel buraya gel. Çıkma sen. Ey kaptanı! Yola düşürü! Nasıl bu abla? Devam et. Şişliyor mu şimdi? Ne işe? Ne işe? Galati! Qaçdıqca bizi qovacaqlar. Odur ki, mən burdan heç yana gedən deyiləm.
Mən. Лучше умереть здесь дома, чем в дороге.